Ağdam şəhərində sürətli şəkildə yenidən qurma işləri aparılır. Yol və elektrik çəkilişləri tamamlanıb. Ağdam rayonunun 18% minalardan təmizlənib. Azərbaycan hökuməti 2026-cı ilin sonuna qədər 10 min Ağdam sakininin geri dönməsini, sonrakı illərdə isə bu rəqəmin 100 minə qədər yüksəldilməsini hədəfləyib. Bunun üçün şəhərin müxtəlif bölgələrində yeni məhəllələr salınır, binalar inşa edilir. İşğaldan əvvəl sənaye mərkəzi olan Ağdamın yenə eyni istiqamətdə inkişaf etdirilməsi planlaşdırılıb. Bu planın bir parçası olaraq şəhərdə Ağdam Sənaye Parkı salınır. Tarixi Ağdam Cümə Məscidi və Qarabağ xanı Pənahəli xanın türbəsinin də yerləşdiyi imarət kompleksi bərpa edilir. Ağdamda tikinti işləri ağıllı şəhər konsepti əsasında həyata keçirilir. Qarabağ futbol klubu üçün stadion da inşa edilir. Bu stadionda beynəlxalq futbol yarışlarının təşkil edilməsi hədəflənib. Şəhərdə tikilməsi planlaşdırılan Qarabağ Universiteti ilə Ağdamın təhsil mərkəzinə çevrilməsi qarşıya qoyulan məqsədlərdən biridir. Təxminən 2000 hektar ərazidə qurulan yeni Ağdamın inşasında Azərbaycanla bərabər ABŞ, Kanada, İsrail, Hollandiya və Türkiyə şirkətləri fəaliyyət göstərir.